əhalisinin 70%-dən çoxu xristiyan, əsasən pravoslav olan Rusiyanın bir çox bölgələrində müsəlmanlar Məhəmməd Peyğəmbər sallallahu aleyhi ve sellemin mövludunu, doğum gününü təntənə ilə qeyd ediblər. Moderat Razın rus dilli İslam saytlarına istinadla verdiyi xəbərə görə, son illərdə mövludun qeyd edilməsi ölkədə geniş yayılıb. Çeçenistan, İnguşetiya və Dağıstanda mövlud Respublika miqyasında keçirilib. Çeçenistan Respublikasında bayram atəşfəşanlıqla qeyd olunub. Təntənəli mərasimlər Çeçenistanın Şali rayonunda tikilmiş, Avropanın ən böyük İslam məbədi sayılan müsəlmanların fəxri məscidində keçirilib. Burada 50 mindən çox adam bayram tədbirlərində iştirak edib. Rusiyanın bir çox şəhərlərində yaşayan müsəlmanlar tam bir həftə İslam Peyğəmbərinin mövludunu qeyd edərək bir-birlərinin evlərinə qonaq gedirlər. Bundan başqa xeyriyyə tədbirlərində yüzlərlə az təminatlı ailələrə yardımlar göstərilir. Eyni zamanda həmin gecə dünyaya gələn uşaqların valideynlərinə hökumət tərəfindən maliyyə vəsaitləri ayrılır. Xatırladaq ki, tarixçilərin bəziləri Məhəmməd Peyğəmbər sallallahu aleyhi ve sellemin fil ilində 570 yaxud 571-ci il Rabiüləvvəl ayının 12-sində, bəziləri isə Rabiüləvvəlin 17-sində dünyaya göz açdığını yazırlar. Peyğəmbər tarixin gür ışığında doğulmuşdur, yəni bir çox tarixi şəxsiyyətlərdən fərqli olaraq İslam Peyğəmbərinin bütün həyat yolu təfsilatı da öyrənilmişdir. Onun doğum tarixi ilə bağlı bir neçə günlük fərqi aradan qaldırmaq məqsədi ilə 1981-ci ildə Ayətullah Xomeyninin təklifi ilə 1989-cu ildən isə Türkiyə Diyanət Vəqfinin qərarı ilə Peyğəmbərimizin doğumunu Vəhdət həftəsi altında bir həftə, Rəbiüləvvəl ayının 12-sindən 17-sinə dək bayram etməyi daha uyğun hesab edilmiş və bu fikir digər müsəlman ölkələri tərəfindən rəğbətlə qarşılanmışdır. Müsəlmanlar həmin həftəni dünyanın hər yerində bayram edirlər. Buna mövlud, yaxud mövlud bayramı deyirlər. Hörmətli Maraqlı TV izləyiciləri, dəyərli vaxtınızı ayıraraq video baxdığınız üçün sizə təşəkkür edirik. Videolar haqqında fikirlərinizi bizimlə bölüşməyi, kanalımıza abunə olaraq abunə düyməsi yanındakı zınqrov düyməsini tıklamağı sizdən xahiş edirik. Bununla siz eyni zamanda öz kanalınızı dəstəkləmiş olursunuz, çünki Maraqlı TV həm də sizin kanalınızdır.